Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. İşğal altındakı torpaqlarının və Qarabağın azadlığı münasibətilə dostum İlham Əliyev başda olmaqla bütün azərbaycanlı qardaşlarımı təbrik edirəm. Publiki az xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Erdoğan bildirib, Türkiyə razılaşmanın tətbiqinə nəzarət və monitoring üçün bölgədə yaradılacaq müştərək sülh məramlı qüvvələrində Rusiya ilə birgə yer alacaq. Atəşkəsə nəzarət və monitoring üçün yaradacağımız birgə Türk-Rus mərkəzi ilə bağlı razılaşma bu səhər imzalanıb. Bu mərkəz Azərbaycanın işğaldan azad olunmuş torpaqları üzərində qurulacaq. Dağlıq Qarabağdakı atəşkəsin pozulmasının qarşısını almağa dair bütün tədbirlər bu mərkəz tərəfindən görüləcək.